arzu edirəm ki, sizlə birlikdə gedək Şuşa. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik. Təsəvvür edə bilməliyik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Biz bütün dünyaya göstərdik ki, kim kimdir. Biz öz ləyaqətimizi bərpa etdik. Bundan sonra Qarabağda və Zəngəzurda əbədi yaşayacağıq. Bugün biz zəfər gününü Şuşada, Cıdır düzündə qeyd edirik. Bütün Azərbaycan bu şanlı bayramı qeyd edir.